Siz xəbərlərə 100% təbi, doğma çay, azər çayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, başa çatmaqda olan həftə həm də Rusiya xarici işlər nazirliyinin başçısı Sergey Lavrovun Türkiyə-Ermənistan marşrutu üzrə səfəri ilə yadda qaldı. Gözlənildiyi kimi, tərəflər Cənubi Qafqaz, Bakı-İravan sülh prosesi, Ankara-İravan dialoqu ilə bağlı mövzuları da müzakirə etdilər. Lavrov və həmkarı Mövlud Çavuşoğlu təbii ki, Ukrayna gündəmi ətrafında da geniş fikir mübadiləsi apardılar. Müzakirələrin nə dərəcədə məhsuldar olduğunusa yəqin ki, bir qədər sonra biləcəyik. Türkiyədə yaşayan tanınmış Azərbaycanlı politoloq Toğrul İsmayıla görə, Çavuşoğlu və Lavrov arasında Qarabağ məsələsinin müzakirəsi prosesinin müsbət istiqamətdə inkişafına təsir eləyə bilər. Çünki Qarabağ məsələsi ümumi regionun təhlükəsizlik arxitekturası ilə bağlıdır və problem həll edilmədikcə risklər mövcud olacaq. Lənkəstə olsa bu məsələ ilə bağlı irəlləyişlər var. Hər görüşdə yekun sülhə gedən yolda növbəti addımdır. Lavrovun Türkiyədən sonra Ermənistanə etdiyi səfərdə görüşlərin nəticələri Yaxın zamanda özünü göstərəcək. Lakin Rusiya başdiplomadı da İrəvana ayaq baza basmaz, Ermənistan rəhbərliyi yenə timsah göz yaşlarına inanmazkviya Azərbaycanın şahid eləyib. Bakını sülh prosesinə xələl gətirməkdə suçluyub. Yenə yəni, öz mənfur adlarının yenə bizə qoymağa çalışıblar. Ermənistan xarici işlər naziri Ararat Mirzoyan İrəvanda Lavrovla keçirdiyi bremikdə deyib ki, İrəvan ümid eləyir ki, Rusiya sülh məramlı kontingenti martın 24-də Ermənistanın Paruq kəndini Azərbaycan silahlı bu qüvvələrin işğalı nəticəsində pozulmuş 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatla müəyyən edilmiş status quo-nu bərpa eləyəcək. Sən sarsaqların çələnməyinə bax bir. Ermənistan rəhbərliyi varlı və imkanlı qonşuları Azərbaycan və Türkiyə ilə təcrid dil tapmaq əvəzinə sülh oyunu oynamağa, bəcədə qaytardılar xəyalı ilə yaşamağa davam etməkdədir. Onsuz da bitməkdə olan qiymətli vaxtını və ona tanınan unikal tarixi bir şans itirməkdədir. Hələ biz təzədən bədbəx erməni xalqının saqqızını oğurlamağa çalışan daşnax revanşist tör-töküntülərini radikal müxalifət demirik. Dəyərli izləyicilər, Kremlin bu regionda sülh dövrünün başlanmasında maraqlı olmadığı artıq qətiyən şübhə doğurmur və bu Rusiyanın siyasi dairələrindən verilən açıqlamalardan da birmənalı şəkildə anlaşılır. Rusiya xarici işlər naziri Sergey Lavrov Ermənistana səfəri çərçivəsində iki qalmaqallı açıqlamaya mühəllifli yerədi. Onun bu açıqlamaları Kremlin uzun müddətdənbəri gizli saxlamağa çalışdığı bəzi hiyləgər niyyətləri açıqa çıxarmış oldu. Böyük ehtimalla bundan sonra Rusiyanın vasitəçilik missiyası Cənubi Qafqazda sülh dövrünün başlanması qarşısında əsas əngələ çevrilə bilər. Məsəlondadır ki, Rusiya xarici işlər naziri Lavrov rus sülhəramlı qüvvələrinin müvəqqəti dislokasiya yolunduğu Azərbaycan əraziləri barədə danışarkən delimitasiya mövzusunu gündəmə gətirdi. Bunda da jeopolitik məkanında həm qalmaqal, həm də ciddi mübahisələr yaratdı. Hətta Ermənistanda reallıqları qəbul etmək istəməyən revanşist raşistlərə müəyyən ümidlər vermiş oldu. Ancaq Rusiyanın bütün bu ziddiyyətli davranışları və Kremlin Ermənlilərə verdiyi ümidlər reallıqdan çox uzaqdır. Rəsmi Bakı nə Ermənlilərə, nə də onların himayedarı olan Rusiyaya Cənubi Qafqazda yenidən xaos yaratmaq imkanı verməz. Elə Azərbaycan Xarici İşlər Nazirliyinin Lavrovun qalmaqallı de-militarizasiya açıqlamasına verdiyi reaksiyada bunu təsdiqləyir. Belə ki, rəsmi Bakı bu reaksiyanı bütün ömrünü diplomatik fəaliyyəti ilə keçirmiş Lavrova əsl diplomatiya dərsi keçib. Məsələ ondadır ki, rəsmi Bakı Rusiyanın xarici işlər nazirinə delimitasiya prosesinin yalnız Azərbaycan və Ermənistan arasında sərhədlərin dəqiqləşdirilməsini nəzərdə tutduğunu izah eləyib. Lavrova başa salınıb ki, delimitasiya prosesinin Rus sülh mərammlarının müvəqqəti dislokasiya edildiyi Azərbaycanın tərkib hissəsi olan Xancəndə və ətraf bölgəyə heç bir əlaqəsi yoxdur. Bu sadə reallığın izahını Lavrovun hansı səviyyədə anlayıb bilildisə, hələlik məlum olmasa da, rəsmi Bakının reaksiyasından sonra Rusiya xarici işlər nazirliyi öz rəhbərinin təxribat xarakterli açıqlamasına düzəliş eləmək məcburiyyətində qaldı. Ancaq təəssüf ki, Rusiya xarici işlər nazirinin təxribat məzmunlu açıqlama həvəsi yalnız bununla məhdudlaşmayıb. Lavrov buna əlavə olaraq Zəngəzur dəhlizi ilə bağlı mövzuda da Rusiyanın vasitəçilik missiyasına aşan iddialar irəli sürüb. O bildirib ki, bütün nəqliyyat kommunikasiya xətləri Hansı ölkənin ərazisindədirsə, həmin dövlətin suveren hüquqları və nəzarəti altında olmalıdır. Bu məsələdə kimənin alı fikirlər ola bilməz? Rusiya xarici işlər nazirinin bu açıqlamasında bir neçə önəmli məqam var. Birincisi Rusiyanın və bu ölkənin xarici işlər naziri Lavrovun Zəngəzur dəhlizi ilə bağlı belə qəti fikir bildirməsi yol verilməzdi. Çünki Zəngəzur dəhlizinin necə olacağını və hansı prinsiplər əsasında açılacağını Rusiya müəyyən etmir. Belə ki bu məsələ ilə bağlı yalnız Azərbaycan və Ermənistan rəsmi dairələri arasında aparılan danışıqlar prosesi sayəsində yekun qərar verilə bilər. Rusiyası Brüssel görüşünün təşkilatçısı Avropa Birliyi Şurası kimi bu danışıqlar prosesində sadəcə vasitəçidir və hər hansı vasitəçinin danışıq ların tərəflərinin əvəzindən qərar verməsəm yolu verilməzdir, həm də mümkün deyil. Təbii ki, Kremlin Rusiyanın forpostu olan Ermənistana təzyiqlərlə bu prosesə pozucu müdaxilə imkanları hələlik qalır. Hazırda baş verənlər də məhz Kremlinin kobud və pozucu müdaxilə cəhətinin təzahürüdür. Buradan da belə anlaşılır ki, Rusiyanın Zəngəzur dəhlizi ilə bağlı tamamilə fərqli maraqları var. Məsələn, ondadır ki, Rusiya Zəngəzur dəhlizinin açılmasında birbaşa maraqlıdır. Ancaq Kreml bu marşrutun yalnız Azərbaycanın qərb hissəsini Naxçıvanla birləşdirən nəqliyyat kommunikasiya xətti kimi fəaliyyət göstərməsini

Yəni Rusiya bu marşrutun dəhliz statusu qazanmasına müqavimət göstərmək niyyətinə düşüb və Zəngəzur dəhlizi ilə bağlı Brüssel anlaşmalarını pozmağa cəhd göstərir. Kremlinin əsas məqsədi ondan ibarətdir ki, bu nəqliyyat kommunikasiya xətti ilə həm Rusiyaya yeni iqtisadi ticarət pəncərəsi qazandırsın, həm də ona tam şəkildə nəzarət edə bilsin. Çünki əgər Zəngəzur dəhlizi sadəcə nəqliyyat kommunikasiya xətti kimi fəaliyyət göstərərsə, yəni Ermənistanın nəzarəti altında olarsa, bu marşrut tamamilə Rusiyanın əlində olur olacaq. Ermənistanın bütün sərhədlərinə tam nəzarət ediryən Rusiya qoşunları bu marşrutu da nəzarət altına ala biləcək. Nəticədə bu variant Kremlə həmin marşrutdan istifadə edən ölkələrin, Azərbaycanın Türkiyənin eləcə də Avropa və Asiya ölkələrinin yük daşımalarını nəzarətə salmaq imkanı verəcək. Yəni Rusiya Zəngəzur dəhlizindən həm istifadə etmək, həm də onu öz kontrolunda saxlamaq istəyir və bunun analoji bir qarşılığının ola biləcəyi də qətiyən şübhə doğurmur. Ancaq Rusiyanın bu iki başlı oyunlarından indiki halda ən çox Ermənlər zərbə ala bilər. Çünki həm Rusiya, həm də Ermənistan siyasi dairələri tam dəqiqliklə bilirlər ki, rəsmi Bakının istənilən situasiya üçün öz ehtiyat variantı mövcuddur. Azərbaycan prezidenti İlham Əliyev bu məsələyə münasibət bildirərkən vurğulamışdı ki, Zəngəzur və Laçın dəhlizləri eyni prinsiplər üzrə fəaliyyət göstərməli. Yəni rəsmi Bakı-Zəngəzur dəhlizinin olmayacağı təqdirdə, Laçın dəhlizinin də olmayacağının bir mənalı mesajını artıq verib. Əgər Zəngəzur dəhlizi Ermənistanın nəzarətində olacaqsa, Laçın dəhlizi də dərhal öz statusunu itirəcək. Rəsmi Bakı həmin marşrut üzərində Azərbaycanın nəzarət buraxılış və gömrük məntəqələrini yerləşdirəcək. Göründüyü kimi Laçın dəhlizi indiki statusda fəaliyyətini bitirmək üzrədir. Üsləri bu baş verərsə səbəbkarı da məhz Rusiya olacaq. Çünki məs Rusiyanın mövqeyi və davranışları rəsmi Bakının Laçın dənizində nəzarəti öz əlinə almaq məcburiyyətində qoya bilər və bu baxımdan dolayısıyla hesab etmək olar ki, Kremlin Rusiyanın maraqları naminə Laçın dənizinin qapadılmasına cəhd göstərir. Ekspert Natig Cəfərlidir deyir ki, Rusiya əslində bədbəxt ölkədir. Bu qədər resurslara, əraziyə rəğmən böyük ölkə ola bilmir. İmperiyanı ərazi ilə ölçür, normal sistemi olsaydı, Rusiya indi Amerikadan da 5 dəfə yaxşı yaşamalı, varlı və nüfuzlu ölkə olmalı idi. Cənubi Koreyanın ərasi Rusiya'dan 170 dəfə, əhalisi 3 dəfə azdır, amma əsl müasir imperiyadır. Torpaqları yox bazarları tutur. Ərazini deyil, əhalinin qarajlarını, ciblərini, evlərini işğal eləyir. Nə qədər ki orta statistik Rusiya vətəndaşı ilə Putin kimi olacaq, nə qədər ki imperiya olmağın formulunu ərazi genişliyi ilə ölçəcək, bizə qonşulara, postsovət ölkələrinə təhlükəmişə qalacaq. Ona görə də Azərbaycan öz de yure və de facto ittifaqlarını genişləndirib möhkəmləndirməli, qardaş Türkiyə ilə inteqrasiya müqavilələri dərlənləşdirilməlidir. Xəbərləri 100% təbii, doğma çay, azərçay təqdim etdi.